Biz istəyərdik siz toxunasınız Dövlət Təhlükəsizlik Xidmətinin son keçirdiyi əməliyyatlara ki, burada sizin həmkarlarınız həbs olunur. Bu əməliyyatları necə dəyərləndirirsiniz və sizin fikrinizcə İçi Göyçay rayonu qarışıq Dövlət Təhlükəsizlik Xidməti bütün rayonlarda idarə elədiyi müəssisələrdə əməliyyatları davam etdirməlidirmi? Birincisi, bu məsələ doğrudan da bizdə bir neçə icra başçılarında bu aşkarlanan məsələlər çox təəssüf yaratdı. Çox ağır gəldi mənə. Mənə nə ağır gəldi? İcra başçısını demək ki, bu Heydər Fondundan gəldi 200-ü belə, 500-ü belə. Bu dəhşətdir, bu biyanvırçılıqdır, bu rüsvayçılıqdır. Nə dərəz, icra başçısı yəni o səviyyə düşdü ki, göndərilən pay böldü. Bu nələrdir gəldi? Daxil olan məlumatlardan cənab prezidentə artıq yaranan inamsızlıqlar əmələ gəlir. İnamsızlıqlar əmələ gəlir, yoxlayın. Da pay bir icra başçısı bölürsə, onda yoxlanmalıdır hamısındadır. Hamısı yoxlanmalıdır. Kartı əgər icra başçısı cibində saxlayırsa, yoxlanmalıdır. Yoxlanmasın deyə. Əslində, bunlar heç icra başçısının adına, səlahiyyətinə yaraşmayan olmalıdır. Yaraşmayan işlər. İndi bizdə bir kartlar bax, mütəmadi olaraq kartları yoxlayırıq. Axırıncı yoxlanış haqqında məlumat deyir. Bax, mütəmadi gelir bu yoxlama prosesi. İndi mən hər dəfə, bir dəfə bunları dost mərkəzi üzrə gəldi, kartı yoxladı. Bir dənə bizdə nöqsan tapa bilmədə razı getdilər. Hələ bu proseslərdən çox qabaq. Özüm bir dəfə onları yığdım, onlarla görüş keçirdim, gördüm, hamısı gəlirlər kartları cibində, jurnalda qeydiyyatda kimi hamısı. İşə gələni də var, bəzən işə gəlməyənlər də var, işə gəlməyənlər də o fiziki cəhətdən çətinlik, problemi olan adamlardır. İndi onu biz də məcbur edə bilmərik ki. Amma özüm də son vaxtlarda yenə görüş keçirdim, sadəcə karar görürsə görə, onlarla mənim görüşüm bu dəfə alınmayıb qalır. Növbəti dəfədə yenə də onları düzəcəyib, bax, burada belə hamısını, 400 dəfədir. Problemi yoxdur ki, kartın cibində deyil, alırsan, sənə təzik edən yoxdur ki, qutardı getdi. Bu cür, bizim arada bu məsələ bu cürə təşkil olunur. Biz büyüklərin bu sovqat məsələsində təxminən 5000-ə yaxın vətəndaşa sovqat vermişik. İcra nümayəndələrində, şəhər nümayəndələrində siyahlar tələb olundu. Siyahlar tələb olundu, siyahlar əsasında. İndi icra nümayəndəsi mənə siyahı gətirib ki, budur bu nə ehtiyacı var. Mən onun kontrolünü axsaqqallardan belə soruşduq, dedilər, bəli, ehtiyac olan vətəndaşlar. Tam çox dərinə də gedə bilmir yaxın, amma tapşırdım. Dedim ki, yerdə kəndli icra nümayəndəsi, ehtiyacı olan adamları hər yer 30 pay düşəcək. Məsələn, hamısının 60 pay ehtiyac olan var, təmin içəri 30-ci. Deyil, çalışan bu bir nəfərdə, bir nəfərdə. Siz qohumunuz olsun. Niyə görə? Sənin qohumunun da ehtiyac olan var da, qardaş, elə-elə deyil. Amma ikincisi olmasın. Qohumun olacaqsa, bax, sənin qohumun o bir qohum kimi olmalıdır ya. Ondan yaxşı vəziyyət olsa, olmaz. Əksəriyyət dedim, mən diş başımızı nə aradayım, o ki, qohumunu deyim. Amma bir neçəsi doğduğun deyil olan qohumlarından bir nəfərə pay ayırmışlar, sonra mənə məlumat verir. Pay biz burada 5000-dən qardaş, 2600 pay Heydər Əli fondu göndərdi. Heydər Əli fondu göndərdi paylar burada icranın həyətinə boşaltdıq bura. Bazarda da boşalda bilərdik, başqa supermarketə də boşalda bilərdik. Onu eləsəydi, ondan sonra gəl sən uzandı, sən cəmatın qabandı deyəni, DJ oradan satdırdı. Oradan getdi. Heydər Əli fondu da çox bəyəndilər ki, icranın həyətindən buna paylanıldı. Amma paylanma prosesində mən onu dəvət edirəm, körpüdür ki, uşaq xanım, canlı şahid. Bu qıcılaz, inanın, iki dəfə ona mən təşəkkür eləmişəm iclaslarda. Bütün qaplara gedim, baş şəkilləri də var. 700 pay azınar verim, qalan paylar isə idarə müəssisə təşkilatlar və digər sahibkarlar. 400 payı isə 400 payı bizim rayon icra hakimiyyəti özü təşkilliyib verir. Amma bu gündə payla əlaqədar müraciətlər daxil olur. Biz elan eləmişik ki, pay vermə kampaniyası dayanır. Sadəcə olan müraciət edənlərin
yardıma ehtiyacı olanların tələbatı ödənilməsi məqsədilə Sosial Təminat Şöbəsinə məktub göndəririk. Orada indi o məsələlə maraqlanırlar. Bunun ehtiyacı varsa pay, ehtiyacı yoxsa müavinətin verilməsi, o məsələ orada olan baxırlar. Bundan da pay söhbəti qutarılır. Qaldı sualın əsas məsələsi ki, günlərim rayonlarda bu proses davam etdirilməlidir, yoxsa yox. Mən sizə bir şey deyim. Demokratik cəmiyyət, demokratiyayla hüquq paralel getməlidir. Əgər, işlisiniz məni, əgər hüquq güclənsə, hüquq demokratiyanı üstələsə, o artıq demokratik proses pozulur, diktaturaya gedir. Əksinə olsa, demokratiya indiki vəziyyətdə artıq hüququ tapdalayır, hüququ üstələyir. Bu isə anarxiya aparır. Və hüquqi dövlətdə, demokratik dövlətdə mütləq nəzarət mexanizmi olmalıdır. Nəzarətsiz nə hüquqi dövlət qurmaq olar, nə demokratik cəmiyyət qurmaq olar. Mütləq nəzarət olmalıdır. Nəzarətin formasını isə hökumətin başçısı, dövlətin başçısı, hökumət, nazirlər, onlar müəyyənləşdirirlər. Detaxiyyə ilə nəzarəti, ictimai nəzarəti eləyir, korrupsiya ilə qarşı mübarizə, o artıq dövlətin öz siyasətində, öz işində də o mexanizmi dövlət özü müəyyənləşdirir. Və mən hesab edirəm ki, hansı formada müəyyənləşdirməklə asılı olmayaraq, nəzarət prosesi bütün təbəqələr üzrə, bütün sahələr üzrə aparmalıdır və davamlı olmalıdır. Nəzarət olmasa, inkişaf olmaz. Nəzarət olmasa, demokratiyanı qoruyub saxlamaq olmaz. Nəzarət olmasa, hüquqi dövlət qurmaq olmaz.